siyasi partiyalar iradə qoyma aldılar ve bu məsələni beynəlxalq səviyyədə, beynəlxalq haqqa məhkəməsində həmin şəxslərin xəyanəti, satqınlığı varsa üzə çıxarılsın. Mən əminəm ki, onlar bu satqınlığı ediblər. Bu satqınlığı deməkdən qorxurlar. Bu satqını deməkdən çəkinirlər. Bir daha qeyd etmək istəyirəm. Azərbaycan torpaqlarının tam azad olunması, yəni artıq 17%-in böyük bir hissəsi azad olunur. Sadəcə 4%, 3% azad olunmaq üzrədir. İnanırıq ki, Rusiya bir məsələni qeyd edeyim, artıq Ermənistan Respublikası bu məsələni artıq kənara atıb. Və prezidentimiz çox doğru vurur ki, birinci mərhələ, birinci müharibə sferası bitdi. Biz qələbə qalib tərəflərik və kapitulyasiyanı imzalayan tərəf Rusiyadır, Ermənistan tərəfidir. Məğlubiyyət uğramış tərəfdir. Onlar sadəcə olaraq 90-cı illərdə işğal altında saxladığı torpaqları hələ işğal altında saxlayırlar. Məsələ budur. Biz hər hansı bir heç bir kənardan hər hansı bir qeyri-konstitusional beynəlxalq hüququnu pozmayan bir şəkildə əminliklə deyirəm ki, Rusiya sülhməqamı qüvvələr işğal altında Ermənistan tərəfindən işğal altında saxladığı, Ermənistan hərbi cuntası tərəfindən işğal altında saxladığı Xocalını, Xankəndini, Ağdərəni, Laçın dəhlizini Rus sülhməqamı qüvvələri qorur. Məsələ budur. Yəni bu mənə gəlir ki, məhkəməlik məsələdir. Və bunu məhkəməni, həmin dövrün şahidləri, həmin dövrdə işğal olunan ərazilərdə şahidliyə edən insanlar çatdırmalıdır. Onlar tələb etməlidirlər ki, Rusiya sülhməqamı qüvvələrini biz gətirmişik, biz çıxarmalıyıq. Bu məsələni onlar həll etməlidirlər. Prezident həll etməli deyil. Prezident üzərinə düşən böyük bir vəzifəni yerinə yetirdi. Və Ayaz Mütəllibovun hakimiyyəti dövründə olan Şuşa şəhəri azad olundu. Ağdam şəhəri bilirsiniz ki, məhz 93-cü ildə Heydər Əliyevin parlament sədri olduğu dövrdə və baş nazir Sürətçinov hakimiyyət dövründə, korpus komandiri dövründə məhz Rus erməni silahlı qüvvələr tərəfindən işğal olunub. Və bunun ən böyük məsuliyyəti Sürət Hüseynovdur. Çünki Azərbaycan dövlətinə qənim kəsilən, Azərbaycan dövlətinə çevriliş edən şəxsdir. Digər tərəfdən, Əbülfəz Elçibəyin hakimiyyət dövründə Kəlbəcər azad olundu. Və digər tərəfdən bilirsiniz ki, Zəngilan, Qubadlı, digər ərazilərdə Sürət Hüseynovun baş nazirliyi, korpus komandiri olduğu dövrdə də işğal olunub və o azad olundu. Digər tərəfdən məhz digər ərazilərin 7 rayonu demək olar Cəbrayil, Qubadlı, yəni 7 rayonun 5 rayonun daha doğrusu 6 rayonun məhz Heydər Əliyevin parlament sədri olduğu dövrdə və Sürət Hüseynovun baş naziri olduğu dövrdə Rusiya və Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuşdu. Bu bizim böyük faciəmiz idi. Böyük bir əslində dövlətimizə qarşı edilən qəsd idi. Və ona görə də mən bir daha qeyd etmək istəyirəm. Həqiqətləri deməkdən çəkinmirəm. Və hesab edirəm ki, Ayaz Mütəllibov, Əbülfəz Elçibəy, Heydər Əliyev, İlham Əliyevin dövründə biz həm qələbələrimiz olub, həm məğlubiyyətlərimiz olub. Amma İlham Əliyevin hakimiyyəti dövründə bir məğlubiyyətimiz yoxdur. Bir məğlubiyyətimiz yoxdur. Yəni, torpaqlarımızın 1%-in belə işğal olunmuyor. Heydər Əliyevin dövründə korpus komandiri Sürət Hüseynovun xəyanəti nəticəsində işğal olunur. Əbülfəz Elçibəyin hakimiyyəti dövründə məhz Sürət Hüseynovun qiyam qaldırması nəticəsində işğal olunub. Ayaz Mütəllibov hakimiyyət dövründə səriştəsiz kadrların ucbatından Xocalı, Xankəndi şəhərləri işğal olunub. Yəni, mən bir daha qeyd etmək istəyirəm, əziz dostlar. Həqiqətləri olduğu kimi demək lazımdır. Və etatizm yalanı yol verilməz hesab edir. Biz qədim kökümüz olan Zərdüş Peyğəmbərin bəxş eləmiş bir millətik. Və biz atəşpərəslik dinində bizə öyrədilən bir prinsip var.
Novruz bayramı günü münasibətilə təbrik edirəm hər birinizi. Bütün dünya Azərbaycanlıları, dünya türklərini Ergenekon bayramını təbrik edirəm. Amma bir daha qeyd etmək istəyirəm, əziz dostlar. Biz Zərdüşt peyğəmbərə bizə buyurduğu xeyir sözə, xeyir fikrə, xeyir əmələ, doğru sözə, doğru fikrə, doğru əmələ and içərək deyirəm ki, biz prezidentlərimizi müdafiə etməyə məhkumuq. Lakin prezidentlik vəzifəsindən sui-istifadə hallarına yol verərək ölkədən qoyub qaçıb başqa məmləkətə gedən Ayaz Mütəllibovu heç bir halda bağışlamarıq. Heç bir halda onun xəyanətini bağışlamaq fikrimiz yoxdur. Əbülfəz Elçi bəy öz doğulduğu torpağa getdi. Heydər Əliyev onu didərgin edən Moskvanı qoydu, getdi öz vətəninə, öz məmləkətinə getdi. Siyasi bürodan uzaqlaşdırılaraq böyük bir şəkildə repressiya qurbanına çevrildi. Öz oğlu repressiya qurbanlarına çevrildi. Bilirsiniz, ölkəmizin prezidenti o vaxt Moskva Dövlət Universitetində işdən azad olundu. Ədalətsiz şəkildə. Və Heydər Əliyev, İlham Əliyev özü bunu şəxsən dəfələrlə qeyd edir. Bir daha qeyd etmək istəyirəm, əziz dostlar. Biz Rusiyanın Azərbaycanda törətdiyi cinayətlərin, Azərbaycanda törətdiyi ərazi bütövlüyü pozuntusunun cavabını tələb edirik. Və Rusiya rəhbərliyi Azərbaycana hesabat verməlidir. Azərbaycanda Türkmənçay müqaviləsini, Gülüstan müqaviləsini, Kürəkçay müqaviləsini, 20 yanvar faciəsini, Xocalı faciəsini, Xankəndinin işğalını, Ağdərənin işğalını və Laçın dəhlizinin işğalını və təbii ki, Qərbi Azərbaycan türklərinin 48-53-cü il deportasiyasını, 88-ci deportasiyasını, Sumqayıt hadisələrinin, 28 aprel işğalını, 15 may çevrilişini, 4 iyun qiyamını və 15-16 qiyam cəhdini, 4-5 mart 95-ci qiyam cəhdini və təbii ki, Zaqatalada terroru və Azərbaycan Dövlət Neft Akademiyasının terror aktını, Binəqədidə, Yevroxonda, Diqlas Ticaret Mərkəzinin yanğınların hesabını verməlidir Rusiya. Biz müstəqil bir respublik olaraq, Azərbaycan Xalq Cümhuriyyətinin varisi olaraq sizin ölkənizdən tələb edirik. Dəmir qabı Dərbəndi istəyirik, Borçalı mahalını istəyirik, Zəngəzur mahalını istəyirik, Göyçə mahalını istəyirik, Təbrizi istəyirik, Ərdəbili istəyirik, Urmiyanı istəyirik, Xoyu istəyirik. Yetər, bəsdir. Bu milləti parçaladınız, bəsdir. Ey İran, ey Rusiya, ey Ermənistan, bizim torpaqlarımızdan çıxın. Ey Gürcülər, tarixi torpaqlarımızı bizə verin. Azərbaycan Respublikasının yuristikasına verin. Yetər bu hüquqsuzluq, yetər beynəlxalq hüquqların çeynənməsi. Biz bütün Azərbaycan quracaq və bütün Azərbaycanın lideri Ali Başkanlığımız İlham Əliyev olacaq. Biz buna əminliklə inanırıq və Azərbaycan xalqının Novruz bayramı təbrikində biz bunu gördük. Bu vətən hissini gördük. Cıdır düzündə qeyd etməsini və tonqal qalanmasını biz çox yüksək qiymətləndiririk, əziz dostlar, əziz vətəndaşlar. Bir daha hər birinizi Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Ata Abdullayevin həbsi əslində böyük bir qələbədir. Rusiya imperializminə, Rusiya kəşfiyyatına vurulan ən böyük qələbədir. Buradan dövlət təhsil xidmətinin əməkdaşlarına dərin təşəkkürlərimi bildirirəm. Təbrik edirəm onları da Novruz bayramı münasibəti ilə. Biz sizin qulluğunuzda hazırıq. Biz Azərbaycan dövlətçiliyinə, Azərbaycan xalqına hər zaman xidmət etmişik, hər zaman xidmət edəcəyik. Bizi bu yoldan heç kəs döndürə bilməz. Dövlət qurumlarına, icra hakimlərinə və bələdiyyələrə və yaxud da parlamentimizə, bizim dövlət strukturlarımıza toxunmaq olmaz. Dövlət strukturlarına toxunmaq vətənimizə, dövlətimizə, xalqımıza xəyanətdir. Biz bunu həmişə qeyd etmişik, həmişə də qeyd edəcəyik. Heç kimin cəsarəti çatıb bu cür danışa bilmir. Heç kəsin cəsarəti çatıb bu cür fikirlər səsləndirə bilmir. Onlar qorxaqdılar. Xocalını satan, Xankəndini satan, həmin Ayaz Mütəllibov, çıx xalqın qarşısına, çıx cənab prezidentin qarşısına, bütün Azərbaycan 10 milyon qarşısına de ki, mən satmışam, mən xəyanət etmişəm xalqıma, mən ölkəmi qaçıb getmişəm Moskvaya. Bunun hesabını ver, Ayaz Mütəllibov. Komünist partiyasına necə qulluq eləmişsən, necə xidmət eləmişsən, qarakətdən vertolyot qəzası necə baş verib, bunun hesabını ver. Və Sürət Hüseynov,
Sən də ölkədən qaçdın getdin. Ey Qurban Məmmədov, sən də ölkədən qaçdın getdin. Leyla Yunus, Ramiz Yunus, çıxın xalqın qarşısına. Necə Rusya xidmət eləmişsiniz? Necə Rusya maraqlarına xidmət eləmişsiniz? Bunun hesabını verin bizim xalqımıza. Necə qiyam qaldırmışsınız? Necə Əbülfəz Elçivi hakimiyyətinə qiyam qaldırmışsınız? Bunun hesabını verin. Ey İsa qəmbərlər, Arif acınlar, Laçın dəhlizini necə satmışsınız? Necə xəyanət nəticəsində düşmənə təslim etmişsiniz? Bunun hesabını verin bizə. Və Məhəmməd Əmir Rəsulzadənin qurduğu cümhuriyyətin partiyasına sığınmayın. Siz zaten partiyanın sədri deyilsiniz. Çıxın, hesabat verin bizə. Xalqımıza hesabat verin. Və 4 iyundan sonra Ağdərə şəhəri düşmənə təslim edildi. Mən Sürət Hüseynova sənə səslənirəm. Sən də bunun hesabını verəcəksən. Xalqımıza hesabını verəcəksən. Necə ölkəmizin prezidentlərinə, Ayaz Mütəllibova, Sürət Əbfəz Elçibəyə necə qiyam qaldırmışsan, necə çeviriş eləmişsən, bunun hesabını verəcəksən və verməyə davam edəcəksən. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Bayramınız mübarək. Neçə birlərə çıxasınız? Sağ olun.